Ay dovşanlar. Dovşanlar məni gözləyirmiş ha bu günləri onları yemlənməyə görə. Gelin gelin bu çek bunları yakından. Ye. Ye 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 ye. Ay siz yine acıksız. Gelin gelin gelin. Gel ala ala güzeller. Ay güzeller. O birisi. Sen de gel sen de gel küsme. Mənə küsürsən, gəl, gəl bura, bura, bura. Yaxşı, bura. Ben sənə də vereyim uçoru. Ay cana. Gəl elimi vurum sənə. Ay geçe, geçe. Elimi vurum sənə, elimi vurum sənə. Ye, yaxşı, ye. Gedək oradakı dovşanları da yemləyək. Saxla onu yarıda. Dovşanları da yemləyək. Gedək. Gedək o biri dovşanları da yemləyək. Gəldim, gəldim mən. Dovşanlar. Gəldim sizdən. Hadi oradan gittim. Dovşanlar. Gelin, gelin, gelin. Gel. Acı sen gel. Ay bu xəstələnib deyəsən. Ah xəstələnməyib, gel, gel. Ye, ye, ye. Ay can, ay can, ay can. Bu ne var, ne güzeldi. Məni gözləyirlər ki, yəni mən bunlara ot verim. İndi mən Şamaxıya gəlməyəndə sizə kim ot verəcək? Kim? Ala, yenə, yenə, yenə. Şamaxı deyir hal-hazırda yaşan. Görürsən nə gözəldir bax. Şamaxın təbiəti çox gözəldir. Şamaxı cəmaatını da salamlayıram buradan. Bütün Azərbaycanımızı salamlayıram. Bax, göyərçinlərə də baxın. Göyərçinləri də də bax, gör nə gözəl bax. Bu heyvanların da dili vardı. Özün bilirsən də heyvanların, göyərçinlərin, yox dovşanlarla mən dost olmuşam. Gördün? Mən gələn kimi, mən necəsən Ömərsən? Bak gecə döyüş işte. Tamam aslanım. Beşə. Ha, bak. Ve bir də dostlarımıza paylaş.